Mən baxıb görürəm ki, hətta bu orucu sındırmağın, belə deyək, əslində hörmətsizlik eləmisən Allahın ayına, belə deyək, Allahın hüduduna, hökmlərini sındırmısan, hörmətsizlik eləmisən. Bunun müqabilində Allah kəffarə təyin edib, amma kəffaranın özünün içində də bir dənə rəhmət var. Necədir rəhmət? O biz ki, Allahdan istəyir ki, kaş 12 ayın 12-si də Ramazan ayı olaydı. Deməli, nəsə var da bu ayda ki, bir günə görə Allah bir gün qəzadan əlavə hətta 60 gündə kəffarə oruç tutmaq təyin eləyib ki, düzdür, o onu əvəz eləyə bilməz. Çünki sən bir gündə elə bir şey əldən verdin ki, mübarək Ramazan ayında, onun yerini doldurmaq bir növ mümkündür. Kəffarə olaraq 61 gündə qəzanla bir yerdə 61 gün tutasan ki, bəlkə müəyyən qədər onun yerini doldurasan. Yəni Allah Taala bunu kəffarəsinə oruç tutmaq təyin eləməklə yenə də bir növ rəhmətidir Allahın ki, mərhəmətidir ki, yəni sən o bir gün ki, əldən vermişdin mübarək Ramazan ayında, onu neynəyəsən? Onu da əldən verməyəsən də getməsin əlindən. Düzdür, onu əvəz eləmir. Və yaxud ikincisi 60 fəqiri doydurmaqla. Çünki bu fəqiri doydurmağın özündə insan bir var özü yemək yeyə, bir də var yedizdirə. Hamı deyir bu sözü ki, yedizdirməyin ləzzəti yeməkdən daha çoxdur. Mənəvi bir ləzzəti var. Bunun içərisində bir dənə şey var ki, insan yedizdirəndə 60 fəqirə yemək verirsə, malından xərcləyir. Üçüncüsü budur ki, məşəqqətdir. Ondan da əlavə üçüncüsü budur ki, insan öz malından xərcləməklə qarşı tərəfi sevindirir. Qarşı tərəfin sevinməyi də bir növ insanın özünün sevinməsinə, belə deyək, daxilən sevinməsinə səbəb olur. Bir neçə dənə yaxşı xüsusiyyətləri var ki, bu insanın içərisini təmizləyir. O içi Ramazanda itirdiyini hardasa bərpa eləməyə. Hardasa bu özü mən deyərdim ki, bəlkə kəffarəni ödəməklə insan özü hardasa mübarək Ramazan ayında o bir günün hətta nə ki var idi Ramazan ayında onu bəlkə anlamaq istəyir. Allah Taala daha doğrusu anlattırmaq istəyir bəndəsinə. Ki, nəyə görə? Məsələn, biz bugün danışırıq ki, bir gün Ramazan, mübarək Ramazan ayında oruç tutmaq Allahın mərhəmətini anlamaqdır. Liyuziqakum min rəhməti, dadmaqdır. Allah istəyir ki, bəndəsi rəhmətindən dadsın. Sən qarşı tərəfi sevindirməklə insanın qəlbi nə qədər yumşalır. Mərhəmət hissi, mərhəmət xüsusiyyəti, duyğusu insanda başlayır çiçəklənməyə, genişlənməyə. Malından xərcləməklə insan fədakarlıq edir də, yəni öz malından keçirsən. O da xəsisliyindən biraz, belə deyək, insan xəsisliyinin qarşısına bir növ belə deyək də, rəzil sifətləri, xəstəlikləri təmizləyir və yaxşı sifətlərini də üstünə açır, mərhəmət sifətinin məsələn. Bunu da sən yenə də nəyi anlayırsan? Mübarək Ramazan ayında Allahın rəhmətini dadmaq ki, istəyəcəydin, lazım idi ki, onu dadasan, bu Ramazan ayından sonra da kəffarəni yerinə yetirməklə də neynirsən? Bunu bir növ özündə yaşadırsan. Düzdür, o gedən günü qaytarmaq olmaz. Amma hər halda müəyyən qədər anlamağa çalışırsan. Allah bunu istəyir. Bu da bir növ Allahın nə idi? Mərhəmətidir. Mən deməzdim ki, bu Allahın cəzasıdır. Allah bəlkə intiqam alır bununla, qisas alır ki, bir günü sındırdın, bir günü batıl elədin, əvəzində sənə cəza verir. Bu da elə Allahın mərhəmətidir.